Düşünmürəm ki, bu sıradan bir məsələdir. Niyə? Niyə? Biz bilirik ki, KTMT ilə bağlı Paşinyanın göstərdiyi üzr istəyirəm xalq dilində sifatını biz görmüşdük. Niyə? Bayağı Cavid müəllim biraz belə açmadı tam kartları. Yəni aydın idi ki, hamı hara vurur, işarənsiz olur. Ermənistan neçə vaxtdır ki, Ukrayna hadisələrini diqqətlə izləyir, orada nəticələr gözləyir. Son vaxtlar. Artıq belə deyək də, Qərb cəbhəsinin özündə Ukrayna ilə bağlı artıq fikir ixtilafları çıxıb ortaya. Yəni, ən azı orada münaqişəni indiki şəraitdə, vəziyyətdə dondurmağı təklif edən dövlətlər var, siyasətçilər var, analitlər. Amma bu kontekstdə Ermənistan mövzusu da fəallaşır. İndi qulaq asın, görün nə baş verir. Görün nə baş verir. Deməli, artıq Ermənistan hələ Ukraynada Rusiyanın dizinin yerə qoyulmasını indi görmür. Amma bunu çox gözləyirdi. O qərbin missiyası, bax, ona hesablanmışdı. İndi KTMT ilə bağlı indiyənə qədər belə mövqü nümayiş etdirən, daha doğrusu mənfur mövqü nümayiş etdirən Ermənistan, indi bayaq sizə KTMT-nin missiyası gəlsin. Ədalət mən düz deyir, Cavid mən də hamı düz deyir. Ya onlar orada Rusiya var. Bizdə Samir mən bir məsələ var. Gəlin biz KTMT-dən danışanda əlbəttə ki, orada tək Qazaxıstan, Qırğızıstan yox, həm də onu da nəzərə alaq ki, Belarus nə qədər Rusiya ilə müttəfiq dövlət olsa da, yəni Azərbaycan münasibətini bilirik. Amma gəlin biz bir reallığı yaddan çıxartmayaq ki, qaçmayın nəzərdən ki, istənilən halda mən sizə tam səmimi deyirəm. Mənə KTMT deyəndə ilk növbədə gözüm qabağına Rusiya gəlir. Çünki KTMT lideridir. İndi ikinci məsələyə baxın. Bayaq siz bir yaxşı söz dedi, Tofiq mənim, Türkiyə necə deyir, Türkiyə, Azərbaycan, Ermənistan, erməniçilik ideologları 10 illiklər boyudur ki, Ermənistanın gözünüz artıq Paşinyan, yəni Ermənistanın təhlükəsizliyinin təminatı söhbətində dedi. KTMT-nin Ermənistanın təhlükəsizliyi ilə bağlı öhdəliyi var. Neçə illər idi ki, Ermənistanın siyasəti buydu. Ermənistanın, belə deyək də, maliyyə yükünü qərbə yükləsinlər Avropaya, təhlükəsizlik yükünü yükləsinlər Rusiya. Məni şəxsən bu o qədər də açmır ki, KTMT məsələsi artıq yerindən Ermənistanda gündəm. Bu dəqiqə Ermənistan qərbində ona münasibətini gördü, Rusiyanın da. Qərbində ona görə ki, qərb Azərbaycanı seçdiyində mənada. Yəni, konkret olaraq, görürsünüz, bəs o Paşinyan dili ilə dedi də ki, Avuş və Qərb Azərbaycanın yanındadır. İndi Ermənistan çalışır ki, Paşinyan çalışır, ümumiyyətlə Qarabağ məsələsini öz üstündən atsın qərbinə Rusiyanın üstə. Və Rusiyada da çox təəssüflər olsun ki, biz bəzi qüvvələrin bu məsələdə hansı oyunlar oynadığını, nələrə belə deyək, bu da var. Biz bilirik, əlbəttə, bizim üçün bu. Yox, mən bizə də axırıncı sözümü deyəm, demək, təsəvvür edin, Tofiq müəllim, bu məsələ ilə bağlı dünən Rusiyanın RBK kanalında həyatsızcasına çağırıblar, David Babayan var bir dənə o operasiya qrubun, təqib edir, Dağlıq Qarabağın parlamentinin, nə bilim, parlament sədrinin mavini. Mən onu, artıq Samir müəllim, problem bundadır. Ona görə KTMT-nin indi müşahidə missiyasının orada, indi onlar özləri bilər Avropa ilə necə ayrı edəcək. Artıq o məni açmır. Necə ki, Avropa İttifaqının missiyası açmırdı ki, mənə orada gəlib təxribatla məşğuldur hamısı. Bax, mən onu deyirəm, artıq boru göstərir ki, Ermənistan artıq Qarabağ məsələsini atır Rusiyanın üzərinə.